Meryem bu nazenin kimin seyyarıdır? Ya hansı bahtiyarların bahtiyarıdır? Açtıca gül cemalini eller ferahlenir. Güya gözellik âlemin nubaharıdır. Dünya bu nazenin melekin hesretin çekir. Halkın sevimli afeti hem şehriyarıdır. Yüz defa yansak eşk oluna korku bilmedik. Çünkü diyarımız bizim odlar diyarıdır. Bəli, samşaşlar, əziz dinləyicilərimiz, hoş gördüksün. Hər biriniz vaxtınız xeyirli, gününüz aydın olsun. Bu deməkdir ki, bəli, biz bugün 20-ci əsr Azərbaycan ədəbiyyatının ən görkəmli nümayəndələrindən biri hesab olunan Dahi Məhəmməd Füzulinin Füzuli məktəbinin davamçısı, nəinki vətəndə, Azərbaycanda, eləcə də Orta Şərq ölkələrində Ustad Qəzəlxan kimi tanınan Əla Vahid yaradıcılığından, ədəbirsindən, onun poeziyasından biz bugün könül dünyamızda söhbət açacağıq. Hər şeydən öncə onu deməliyəm ki, Əla Vahid ümumiyyətlə şeiri Azərbaycan poeziyasının inkişafında yeni bir cığırdır, yeni bir xəttdir, yeni bir məktəbdir. Bu məktəbin doğrudan da özünü Əla Vahid qoydu, elə davamçısı da şairin özüydü. Ümumiyyətlə, sağlığında şair deyirdi ki, bu aləmdə insanlığa yalnız və yalnız xidmət qalacaq. Bu xidmət nədən ibarət idi? Yeni sözlər, yeni fikir, yeni düşüncə, yeni idrak və təfəkkür tərzi yaratmaq idi. Və elə bilirik ki, ümumiyyətlə, ədəbiyyat sevərlər, oxucular o bu istəyə böyük ustalıqla nail ola bildi. Bəli, ümumiyyətlə, Əla Vahid poeziyası elə bir dəryadır ki, o dəryanın hər bir damlası doğrudan da insan mənəviyyatına bir damladır. Vahid sağlığında deyərdi ki, Vahid məclisinin türfə əlamətləri var, qulaq as nəğməsinə görünə hekayətləri var. Biz bir gün bir ömrün hekayəsindən söhbət açacaq. Bir sözlərə şairin təbirincə desə, şadlıq dəmlə özümüzü dəvət edəcəyik. Gəlin görək, sizli bizli bu ömürdə nə var? Gözəllər, mahu peykəllər, könüllər qan edənlərdir. Gözəllər, mahu peykəllər, könüllər qan edənlərdir. Cəfa rəsmində bu biməhrilər tuğyan edənlərdir. Ümidin vəslinə hər qara zülfə paybənd olmam ki onlar aşiqini sərgəşdən dövran edənlərdir. Bu mişkin türrəli, bu mişkin türrəli ahu baxışlı nazənin bütlər fəzayi eşqi dəmə üşşağı sərgərdan edənlər duray aman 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 aman. Eşk içrə əsiri dami zillət dünyər. O məzrunlar ki, eşk içrə əsiri dami zillət dünyər. Dəma dəməm arzuyu türrəy canan edənlər dünyər. Züleyxa ismətində Xav ismətindən naz edən hər şuxa yaldanmam
Əzizin misri onlar bəstəyi zindan edənlər dünyər Gül üzrü nazənilərdən cəfalar çəkmişəm vahid Neçin kim əndəli bir könlümü nalan edənlər dünyər Əmən aydan adı qeydədir Tərcümə hal nəzər salsaq, bir daha yaddaş üçün deyirik ki, bəli 1895-ci ildə Əlağa Vahid Bakıda dünyaya göz açıb. Amma erkən yaşlarından, yəni valideynlərini tez itirdiyindən qardaşının və əmsinin himayədarlığı altında böyüyüb. Bəli, Əlağa Vahid Mollaxanada təhsil alıb. Yüksək səviyyədə təhsil almayıb. Hətta Mollaxanada aldığı təhsil də yarımçıq qalıb. Yəni maddi ehtiyac ucbatından xarratlıq etməyə başlayıb. 1914-cü ildən ədəbi mühitə gəlməyə başladı. Əlbəttə ki, bizim Qarabağda məclisi, Şamaxıda Beytül Səfanı xatırlaya bilərik. O cümlədən də Bakıda məcmu və şüara məclisləri, ədəbi məclisləri keçirilirdi. Və bu məclislərdə də Vahid elə ilkin dövrlərdən təşrif buyurmağa başladı və bu məclislərdə olunan söhbətlər də onun yaradıcılığına çox böyük təsir göstərmişdi, onu daha da həvəsləndirmişdi, yazmağa, yaratmağa sövq etmişdi və təsadüfü deyil ki, Vahid təxəllüsü də bəs bu məclislərdən qalan, ona bəxş olunan bir töhfə idi, bir yadigar idi. Vahid keçmişlə gələcək arasında bir körpü yaratdı. Azərbaycan dilinin, dilində qəzəlin ən gözəl formasını yaratdı. Bax, orada izafə tərkiblər də var, çətin sözlər də var. Ərəb-fars sözlərdir, amma vahid onları çox azaddır və istifadə ediliklərini böyük ustad olub da hər halda. Elə yerlərdə istifadə elədi ki, oxuyanda adam başa düşür. Heç lüqətə baxmırsan ha, bilirsən burada nə deməkdir. O sözləri Azərbaycanlaşdırıldı sözlər, Azərbaycanın olduğu sözlər. Bəs niyə bəs yerdim, bəlkə fərqləşdirdi. Əliyəğa vahid dilinə. Bu da xanəndələrimizin əlində fürsət verdi ki, birdən köhnə qəzəlliyyat, sovet prolet kult yaranmışdı. Proletar mədəniyyəti, sovet kimi gələndə belə bir mədəniyyət yaradılar. Oyun tarı bir yana, kəmançanı bir yana, simfoniya oxuyun, hamısı bunlar gözəldir. Mən dəfələrlə demişəm, gözəl simfonik əsərlərə saatlarla qulaq asmağa hazıram. Amma bu da var, o da var. Bu məclisi niyə, belə deyək də, qrup bir araya gəlmişik? Bu suala cavab axtarmaq üçün Əlağa Vahid, bizim 20-ci əsr Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi hesab olunan Əlağa Vahid ümumiyyətlə nədən yazırdı, necə yazırdı və niyə yazırdı? Ümumiyyətlə, Əlağa Vahid yaradıcılığında iki xətt mövcuddur. Bir, bayaq qeyd elədik, yəni təkrar edirik, Dahi Məhəmməd Füzuli məktəbi var idi, bir də Mirzə Ələkbər Sabir xətti var idi, bu hər iki xətt var idi. Amma bir balaca, bəli, Vahid xətt vardı. Bir balaca əvvələrə nəzər salsaq, bəli, biz dedik ki, ədəb mühiti 1914-cü ildə qədəm qoyub, amma 40-cı, 60-cı illər onun üçün daha məhsuldar olub. Amma 1920-ci ildə vaxtilə tənqid təbliğ teatrı fəaliyyət göstərirdi. O teatrda da mütəmadi olaraq Əlağa Vahid iştirak edirdi. Tamaşaların açılışında pərdələr arası safri şeirlərini onu dinləyənlərə, tamaşaçılara çatdırırdı. Əslində, orada nələr var idi o safri şeirlərində? Yəni, insanları mədəniyyətə çağırırdı, marifə çağırırdı, cəhalətə ehtiraz fikrini aşılıyırdı. Zahirin düz görünsə də, amma içərin əyridir qənarə kimi. Günəş ol, kainatı yandırma bombalardan çıxan şərarə kimi. Cəhdiqil xəlb içində yekirən yol, ləkə olma ağızda qarə kimi. Bulut olma üzündə dünyanın, nur saç ay kimi, starə kimi. Bir daha söz var, o musiqisilərin xoşuna gəlmədi. Dinləy kimi nalı etməyin xoşdur, atılıb düşmə boşuna qarə kimi. Heç kəsin ruhunu incidib yorma, bir para ləngidən idarə kimi. Gör, nələrə toxunur, axırda dil vahid öz xəlqimin mənafeyinə, indidən ta varan məzarə kimi. Namiq müəllim, şair sağlığında yazırdı ki, Əlağa Vahid, ömründə fəsad əhli ilə həm qədəh olma, nöqsan yetirər şənivə, rindanələr içirə. Ümumiyyətlə, Əlağa Vahid poeziyasında meyxana janrı. Bu anlama bir aydınlıq gətirin. Buyurun. Əlağa Vahid dövrünün tələbləri ilə uyğun olaraq, yəni ki, o vaxtı o qədər geniş şərait yaradılmıyıb, geniş imkan yaradılmıyıb ki, səhnələrdə çıxış eləsin. Təkdən bir, məsələn, çıxışları olub ki, səhnələrdə, müharibə bölgələrində çıxış eləyib. Vahidi zəmanə, bir az bu janrın aşağılanma meyxanı salıb. Yəni, Vahid özü də şeirində vurgulayıb ki, Biz xəraba təhliyik, meyxanələrdən çıxmışıq, badələr nuş etmişik, peymanələrdən çıxmışıq və yaxud da götürək elə siz dediyiniz o
bir kinosunda da var Qəzəlxan filmindəki Rin dəhliyik, meyxaniyə can dildən hörmət edir. Sonra deyir, götürür şərabı, deyir, bəlkə meyə nifrət edək. Biz xərabat əhliyik. Meyxanələrdən çıxmışıq. Badələr nuş etmişik. Peymanələrdən çıxmışıq. Atəşi qəmdən nə qorxaq ki, səməndər xislətik. Şəmlər yandırmışıq, pərvanələrdən çıxmışıq. Ay atəşi qəmdən nə qorxaq ki, səməndər xislətik. Şəmlər yandırmışıq, pərvanələrdən çıxmışıq. İndi orada təbii ki, insan zəhməti sərf olunub. Şahmar müəllim, Allah ruhunu şad eləsin. Mənim nüanslara toxunum. Amma Vahid haqqında yenə deyirəm ki, Vahid çox böyük bir insan olub, çox böyük bir şəxsiyyət olub, Allaha yaxın bir insan olub. Və zaman zaman məni də ağırdan məqamlardan biri olub ki, Hacı vurğuladığı kimi, Hacının sözünün qüvvəti, Vahidi şərab düşkünü kimi, Vahidi şərab... Çox təəssüf ki, bəli, bu cür yanlış düşüncələr var, bəli. Kimi, qəlim, Nalik, qurban olmuş sənə, mənim dərdini tazalıysan, etsən, Allah ömür versən. Çox sənə. Bu, Əliyəqa, Vahidlə bir içki isən onu. Mənə bugün onu içki içmək lazımdır. Neyindirəm mən onu içki içmək, neyim? Əksinə biz onu dammalıyıq, deyək, içməyik. Bəli, bəli, bəli. Tazadan götürüb, əraqı götürüb, əlinə ara çatdı, əraq istəyir. Dələ, bu Vahid bu olur. Xalqın düşünən beyni var, qardaş, nə olmaz. İnsanın evli yeri olanda biraz gizli səhvəsə yaxdırdı, bəli. Bizə Əliyəqa Vahid, ustad, sənətkar kimi lazımdır ki, biz ondan faydalanaq. Sadəcə olaraq Sovet dönəmində onu belə qələmə veriblər ki, hə, onlara o cür lazım. Hər halda o dövrlər üçün, yəni xatirələr onu imkan verir ki, tarixi faktlar onu imkan verir ki, danışmağa. Yəni o da repressiyanın bir növ qurbanı olmaması üçün, yəni Əhməd Cavid sırasına düşməmək üçün. Özünü bəzən şərab düşdüyü kimi göstərib ki, 37-ci il hasilərində oynan qutar. Özünü mənə qutaran ölçü yoldu. Əliyəqa Vahid dayıq ağıllı kişidir, çox ağıllı adam idi. Ona söhbət edəndə adam ləzzət alırdı. Baxır, görür ki, iş vəziyyət bu cürnədir. Bu başlayır məşşanlığa. Gedir, yolla deyir, bir nəfər, o hamısını tanıyırlar da adam çatanlar kimlərdir. Bir nəfərdir uzaqdan gələndə, birdən belə deyir, sən mələ, başladı deyir, savurdu özünü deyir, piyanlığa, artistiyə, sonraki filan, mən qaldım məhtər, adam bir quruşka pivə içmişim, nüşəyini bu cürnə piyan oldu, belə oldu. Bu adamdır keçəndən sonra, dedim, Mirzə, kimi dolam sana? Dedi, görmürdün, gəlirdi, görmürdün. O indi geyib deyəcək ki, Əliyəqa Vahidi gördüm, yıxılırdı. Yaponla müharibə eləyəndə Mircəfər Bağırov bu şairləri çağırıb yanına. Deyib ki, bir dənə şeir yazarsınız, Yaponiyada belə pisləmək üçün, filan üçün, besməkan üçün, Rəsulluza, Səməd Vurğun, Süleyman Ruslan, Vahidi də çağırırlar. Çıxanda Vahid da gedməyib. O katibiyə deyib ki, bir dənə var, az zəhmət olmasın mənə. Alıb, oturub qırağda başlayıb, hamısı çıxıb gedib. O jurnalda da vardı, qəzətdə dedi, bizimkilər atanda əl bombası, birin qıçın tutur, biri olmasın. Yaponlar cırt deyib, mən qaçdılar, filan yazır, yazır. Bu dəmdə Bakir o bayra çıxıb, Vahid oturur. Ha, gəlməm sən. Deyir ki, ağa yazmışam, nə yazmışam? Alıb oxuyub, deyib, 200 manat verin buna. Bu, buna da deymirmişlər, gələ bilmişlər, bu buran, deyir, Vahid çox ağırlı ki. Vahid də iki gündən bir gəlirmiş, Cəfər Cabalını yanıb, bu da cibində neyi var, dayı maaşa dolanı adam da verilmiş Vahidə. Bir gün mən məsəyi də ordu vardı, deyir ki, Cəfər, deyir, bundan sonra pul verməyəcəksən Vahidə. Deyir, nə üçün? Deyir, nə üçün? Deyir, mənim də xəsiyyətim belə. Deyir, yox. Gəlir orada, aşağıda da dostların, sənin köpük quruşu var, yev vırırlar. Sən bu səfər gələndə ona bir dənə beh deyəcəksən. Onun cavabını desə, onda pul olacaq. Olmasa da pul yoxdur. Burada da yoldaşlardır. Keçir bunun üstündən birə işliyinə Vahid Əliyağa gəlir. Gələn kimi Cəfər deyir ki, Əliya, zalimin hər cor tuğyanından Allah saxlasın,
acizin de ah əfqanımdan al, o kesim aciz adam var idi, Allah özün bilirsən, o da xatalı şeydir. Vahid baxır o da, Cəhfər Cabbarlının qabağında söz demək çətindir axı. Allah onu rəhmət, hamısını rəhmət eləsin onların hamısını. Deyir, qoy ədu zülm eyləsin bu bir kəsi məzunlara. Həzrəti Həqqin də divanından Allah saxlasın. Məhməd Seyidov vardı, birinci pulu verdi, hamısı. Deyərək, həmişə gəl pul apar yenə. Vahid belə vahid olur. Getmə bu nazirən gözəlim bir dayan görür. Eşkin dayayım, ən yalan kimi bir sən dayan görür. Dərd öldürər məni. Dərd öldürər məni. Sən gəl bir də sevgilim. Hayır rəqiblərdən gülüb oynayan görür. Yoxdur elə loğman ki tapa dərdimə dərman. Yoxdur elə loğman ki tapa dərdimə dərman. Tək sənsən əlac canıma, ey sevgili canan. Zülfin kimi ardınca gəzim, sən məni dindir. Bəsdir bu qədər naz elədin, nazıva qurban. Aç qönçə dodaqlar arasından gülür rəna. Eşqinlə həyat ver mənə, ya ölümümə fərman. Sənsiz mənə dünya nə gərək, Adəmə cənnət. Qəlbimdə rəvadırmı ki salsın yuva şeytan? Ey gül, bu qədər namiqi incitmə, amandır. Dərk eylə, bu dünyada qonaqdır axı insan. Dərk eylə, bu dünyada qonaqdır axı insan. Nələyəm, bitməsin nə də sümün sən olmasan. Nəralə bitməsin, nə də sümbül sən olmasan. Nə şahı küldə, bülbül üçün aşan görür. Çeşmi zamanəndə, çeşmi zamanəndə. Sənə afət toxunmasın. Ayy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 
Vaxtsız əcəl vahidi aldı getdi, xatirələr bizlərə qaldı getdi. Vaxtsız əcəl vahidi aldı getdi, xatirələr bizlərə qaldı getdi. Yə
yer var idi ürəyimizin başında, həkk olundu tarixin yaddaşında, vəfat elədi 69 yaşında, ilahi dərgahına ucaldı getdi. İlahi dərgahına ucaldı getdi, vaxtsız əcəl vahidi aldı getdi, xatirələr bizlərə qaldı getdi. Yaxşı getdi, yaman getdi həyatdan, vermir əcəl aman getdi həyatdan, müşfiqimiz cavan getdi həyatdan, kimsə də yaşadı qocaldı getdi, kimsə də yaşadı qocaldı getdi, vaxtsız əcəl vahidi aldı getdi, xatirələr bizlərə qaldı getdi. Yaşayar söz sənəti nə qədər biz varıq, az da olsa vahidindən həmkarıq, səyyara səyyafa çox minnətdarıq, şairimizi o yada saldı getdi, şairimizi o yada saldı getdi, vaxtsız əcəl vahidi aldı getdi, xatirələr bizlərə qaldı getdi. Dağdı düzdü dərədü mənim dostlarım, dünya bir mənzərədü mənim dostlarım, həyat özü pəncərədü mənim dostlarım, gələn baxdı xəyalə daldı getdi, gələn baxdı xəyalə daldı getdi, vaxtsız əcəl vahidi aldı getdi, xatirələr bizlərə qaldı getdi, vaxtsız əcəl vahidi aldı getdi, xatirələr bizlərə qaldı getdi, qaldı getdi. Təşəkkür edirik, çox sağ olun. Sağlığında şair yazırdı, oxu bir nəğmə ki bütün Azərbaycan oxusun, doğrudan da dillər əzbərdir. Təşəkkür edirik, çox sağ olun Namiq müəllim. Çox sağ olun öz töhfənizi, çıxış payınızı bugün bizə verdiyiniz üçün. Çox sağ olun Ehtiram bəy. Çox sağ olun. Təşəkkür edirik. Səyyarəxan, bir bədihələr. Sevgilə də yola salırıq. Buyurun, buyurun. Çox sağ olun. Bir bədihələr kitabımız bizim Işıq üzü görür. Ay, təbrik edirəm bu münasibətlərdə. Rəfəqimiz Nizami Məlim Cəfərovun rəyinə. Burada Vahid haqqında da var. Elə, Bismillahsı Vahidlə başlamışıq. Ay, nə gözəl. Sonrası elə gənc söz ustalarının, bədaətən şeir söyləyənlərin, o cümlədən mənim də yaradıcı olmaq. Təbrik edirəm. Çox böyük məmnunluqla ilə oxuyarıq. Stolsu kitabımız olar. Çox sağ olun, Namiq müəllim, Ehtiram bəy. Bizə yeni qoşulan əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bir daha xoş gördük sizin hər birinizi. Bugünkü könül dünyamızı biz yenə təkrar edirik ki, Məhəmməd Füzuli davamçısı hesab olunan Ustad Qəzəlxan şairi Əlğa Vahid poeziyasından, ədəbi yaradıcılığından söhbət açırıq. Və ümumiyyətlə, Əlğa Vahid haqqında valla nə qədər danışsaq da, o kitabın vərəqləri çoxdur. Ümumiyyətlə, Əlğa Vahid şeirinin estetik, bunu xüsusilə vurğulamaq istəyirəm, meyarı gözəllikdir. Və eşqdir. Sevgilim, eşq olmasa, varlıq bütün əfsanədir. Eşqdən məhrum olan insanlığa biyanədir. Ümumiyyətlə, Əlağ Vahid eşqinin fəzasına hansı ümumiyyətlə hisslərlə sizcə yüksəlmək olardı? Həm müəllif, həm oxucu tərəfindən, Adil müəllim. Eşq. Ümumiyyətlə, onun qəzəllərində bir eşq mövzusundan da bir danışaq. Çünki Əlağ Vahid məhəbbət şairidir. Bəli. Bunu əvvəl-əvvəl demək lazımdır. Biz onun ictimai şeirlərindən, nəmi satirlə, hamısından belə danışdırıq. Amma onu nəzərdən qaçırmaq olmaz ki, Vahid, Əliyəğa Vahid əsasən məhəbbət şairidir. Gözəllikləri, eşqi tərənnüm eləyən bir ustaddır. Bəli. Ona görə də onun yazıları zəngindir. Bu mövzuda yazılan qəzəllərlə zəngindir. Mənim, məsələn, Labşah vaxtından şeiriyyatı sevmişəm. Əvvəl Səməd Vurğunla başladım. Sonra bu oxumağa biraz gördüm, oxumağım azmaz var. Əliyəğa Vahidi lap cavan vaxtlarından mən oxuyuram.
Lap cavan vaxtlarımdan Əliyə Vahidi çox Əliyə Vahid qəzəl Əliyə Vahid qədər öyrəndiyim, qəzəlini əzbərlədiyim ikinci bir şair olmayıb. Desəm əgər. İnanmazsınız ki, mən bir vaxtlar 200-dən artıq onun qəzəlini bilirdim. Valla inanmazsınız. Bir vaxtlar o qədər mən onun aludası idim. Və o mənə kömək elədi. Bir trampilin oldu, bir körpü oldu ki, mən sonradan Füzuliyə meyl eləyim, başqa şairlərə meyl eləyim, Seyid Əzimə onun çox böyük rolu oldu. Baba Vahidi oxuyursan, dil zənginləşir, diksiya gözəlləşir. Öz şeiri cəlb eləyir, səni aparır o yola. Nə üçün xanəndələrimiz daha çox Vahidi meyl eləyirlər? Onun dili, aurası o qədər cəlbedicidir ki, xanəndələri rahat salır, dinləyicini də rahat salır. Yəni, hamını başa çözəcək bir tərzdə yazır. Dil gücü çox qalar. Xalq arasında Vahid qədər sevilən ikinci bir qəzəlxan, mən inanmıram olsun, hamını sevirlər. Amma Vahid qədər sevilən, Vahid də deyir ki, qəzəllərindən gəlin dinləyək, Aqil Məlim. Vahidəm, xəlqimin qəzəl şairi, məhəbbət şairi, gözəl şairi, özü deyir. Və yaxud Füzuli yadigarı, nəşə deyirlər Əliqə Vahidə? Füzuli, Vahiddən böyük şairlər olur. Seyid Əzim bəy Vahiddən kiçik şairdir. Çox böyük şairdir. Çox böyük. Vahid onu özünə ustadsa bilir. Amma deməyib mən Füzuli yadigarıyam. Vahid deyib, qəbul deyiblər. Ona görə ki, Vahid 20-ci əsrin çətin illərində, daha mən müharibə olub, aclıq olub, represiya illəri olub, qəzələ, şeirə, bizim klasik musiqimizə, muğam musiqimizə xor baxmaq dövrü olub, Vahid əqidəsindən dönməyib, Vahid sözündən dönməyib, qəzəlin, necə ki, qəzəllə başlamışdı, öbürünü də qəzəllə başa vurdu. Amma onun qoşmaları da var. Nə pula aldandı, nə şan-şöhrətə, nə ittifaqa üzv olmağa, heç nə. İndi bizim hamımız şan-şöhrət həvəskarıq, mən özümdən tuturam. Hamında var bu. Bəli. Vahid olan hamısını arxa çevirdi. Öcə çətin illərdə, adamı qınayırdılar ona görə. Amma sağlığında ilk mükafatı Nəriman Nərmanovdan almışdı Aqil Məlim. Aysa, hə. Bəli, bu bir həqiqətdir. Sandım vəfalı, hər gülə ümid bağladım, axır vəfalı çıxmadı, dərdimdən ağladım. Bir cümlə tapmadım ki, ola eşqidən gözəl. Bax, Vahid deyir bunu. Bir cümlə tapmadım ki, ola eşqidən gözəl, tarixi hər səhifəni açdım, varaqladım. Dünyanın eyşi nuşuna aluda olmadım. Bax, o içki təbliğatını yaparları Vahid, gör nə deyir özü. Dünyanın eyşi nuşuna aluda olmadım. Gülgün şərabı attım əlimdən, ayaqladım. Divanələr tək olmadı həm raz olan mənə. Qəm güşəsində nalə çəkib, diz qucaqladım. Gördüm, gilayə eyləyəcək sevgilim mənə. Fürsətdən istifadə edib, mən qabaqladım, Vahid. Axırıncı beytə fikir verin. Vahid, o kimsələr ki, gülüstan-ı şeiridən gül dərdi getdi, xar-ı xəsin mən alaqladım. O kimsələr ki, şeir gülüstanından gülləri dərdilər apardılar, mən də onları sadəlikə bax insandan. Onu eləyə bilmədim, o güllərin yan yörəsindəki alaqları elədim, o ilə gəldim Əliyə Vahid oldu. Faktiki olaraq isə Əliyə Vahid gəldi, hamını üstələdi. O deyərdi ki, getdim bir zəb Xalıq Yusufin evinə gedərdim şeir məclislərinə. 18-19 yaşı olub, Bəli. Hə. Mirzə də Bakı şairlərinin böyüyü. Deyirsən, çox gəlib gedirsən, cavan oğlansan, mən bilməm sənin qabında nə var. Bugün səni imtihan edəcəm. Mənim de ələyağım başladı əsməyə. Mən Mirzə Əbdülxalıq, mənim imtihan edəm, mən çıxa bilmərəm o imtihandan. Əgər imtihandan çıxsın, gəl bu məclislərə. Yox, cavan oğlansan, gəl özlə bir sənət tap ki, bu nədir yəni? Vaxtımı sərf edirsən boşu. Dedim, yox deyim, əgər gərək gəlməyim. Çağıram kesildi. Dedim, əyib yoxdur, ustad biz, əyib. Dedi, oturdum. Qələm dəftərim var, dedim, bəli. Dedi ki, sənə bir misra deyəcəyəm. Sən də ikinci misranı deyib, onu beyt eləyəcəksən. Otur. Nə deyəcək görəsən bu mənə? Onu da ağır şair olub, çox qəliz rədif qafiyyələri var onun. Oturdum, deyir. Dedi, oradan iki iskan çay gətirin. İki dən armudu iskanda çay gətirdilər. Dedi, mən çayı içib qutaranacam misranı, əlavəsini eləyib, beyt eləməlisən onu. Sonra baxdı mənə, dedi ki, qorxma, kəm fürsətli gələyib, çayı tez-tez içməyəcəm, yavaş-yavaş içəcəm.
Ümumiyyətlə çay həvəskarı olub, hə? Son dərəcə, bəli. Başladı deyir, çay yavaş-yavaş, gözü də məndədir. Mən də dedim, dedi yaz, yazdım. Min qəmin vardır, birin mindən bir adam bilmir. Yazdım, ay Allah, mən indi bunun dalı ne deyim? Bu indi çayı yavaş-yavaş içir, çay yarı olub, armudis yanırdı, hə, yox, darı da. Ha, bu ağır-ağır içir. Min qəmin vardır, birin mindən, mənə gəl bunun öz sözünü özünə satıq ilə də. Nə olacaq ki, altına yazdım ki, həm bu bir qəm kim, o, min, həm bu bir qəm kim, min adamdan biri qəm bilmir. Heç çay qutarmayıb, dedim ki, ağa yazdım, hə, nə yazmışsan ora, oxu görüm. Oxudum ki, min qəmin vardır, birin mindən bir adam bilmir, həm bu bir qəm ki, min adamdan biri qəm bilmir. Baxdı, deyir, mənə belə dedi ki, hə, yaxşı da gəlirsən, gəl dədə, bundan sonra. O vaxt ona vahid onda veriblər. Hazır cavab, bəli, son dərəcə hazır cavab. Ümumiyyətlə, az öncə dedik, ümumiyyətlə onun çox gözəl qoşmaları da var, Aqil müəllim. Amma qoşma şairi kimi də çox böyük şöhrət qazana bilər. Onun doğrudan da sevgisi, ən böyük yazır. Məhəbbəti qəzəlçilik idi. Çox, çox, çox. Respublikamız əməkdar artı Firuz Səxavət. Hardan gəldiniz? Amma indi sizi hal-hazırda qarşımızda görürük. Qaça-qaça gəlmişəm. Sehirli xalat geyimi sizi yəqin. Xoş gəlmişsiniz. Bugünkü mövzuya münasibət, sizin də kifayətlə repertuarda mən həmişə daimi dinləyiciniz olaraq Əlağa Vahid qəzəlin sizin səsinizdə. Allah rəhmət eləsin. Vahid bizim Əlağa Vahid elə bir şairdir ki. Onun bir kəlmə sözünə də ehtiyac yoxdur. O sadə deyir, onu hamı başa düşür. Şanslı zəruriyyətdən yaranıb. Ona görə də biz də biraz elə o aydın qəzəllərə qaçırıq açığı. Yəni oxuyan kimi başa düşək. İnsan başa düşəndə daha gözəl oxuyur. Ona görə Allah rəhmət eləsin. Çox qəzəlləri bilirsiniz, amma ürəyə yaxın daha çox hansıdır? Çox qəzəlləri bilirsiniz. Ürəyə yaxın. Ürəyə bir yaxınları olur da. Elə onun hamısı, bütün qəzəllər ürəyə yaxın olur. Seçməyə biri. Birini seçəcəm, təbii ki, seçəcəm də oxudum. Bir küsündə oxuyuram, kitabı vərəqləyirəm. Hələ hamı, adam sizi hamını əzbərləsin, and olsun Allah, taş-baş eləyirəm. Hər halda, ümumiyyətlə, Əlağa Vahid həm də bir tərcüməçi olaraq da Füzuli, eyni zamanda Xəqani, Nəvai qəzəllərinə tərcümə edib. Ümumiyyətlə, Füzulini tərcümə eləyən vaxtı bir balaca rahatsızlanıb da. Bunu bir qədər sonra cavabını sizdən alaram, amma mikrofonu götürək, Aqil müəllim. Nöş rahatsızlanıb, bilmirəm onu, amma gözəl tərcümə eləyib. Çox həddindən artıq. Çünki çox şairlər. Fars şairlərini tərcümə ediblər. Bəli. Əliyə Vahid mən biləz fars dili bilməyib. Bilməyətə siz bilirdiniz, tərcümə edib, sonra onu götürüb, şair təbii gözəldir, güclü daxil. Bəli, bəli. Onu o səviyyədə təzədən yazıb ki, o orijinala yaxın olur. Amma bu şairlərin çoxusu tərcümə ediblər, sağ olsunlar. Amma orijinala o bir qədər yaxın olmuyor. Çünki bəli, laxamalar mütləq tərcümə olunanda şeir qüvvəsini itirir. Mən burada ümumiyyətlə bu xatirə daha çox diqqətimi çəkdi. Aqil mənim sizin üçün də maraqlıları bəlkə də bilirsiniz, bilmirsiniz, bilmirəm. Əlağa Vahid qəzəllərini çay kağızına yazırmış. Deyirdi, gərək qəzəldən çiçək ətri gəlsin. Görün, hansı məqama diqqət yetirirmiş. Bəli, bəli. Yaxınlaşaq sizə. Amma ümumiyyətlə, onu vallahi elə... Belə deyək də, çətin qəzəllər də var. Elə bir ki, Füzulidir, elə bir ki, Seyid Əzimdir. Elə qəzəllər də var. Diyari eşqə soltanəm. Qoy, bunu deyim mən. Gəlin, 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 bir məclis qızışsın yenə. Bəli, aha, buyurun. Təxmis bilirsiniz də, bir şairin bir qəzəlini götürürsən, hər beytinə, hər iki misrasına üç dənə özün əlavə edirsən. Bu asan məsələ deyil, ha. O da ki, Füzuliyə əlavə edir. Kim Füzuliyə əlavə edə bilər? Vahid bir daha təxmis yazır. Deyərsən ki, Füzuli yazır. Təxmislə yazanda gələk məna, vəzin, hamından başqa o məna itibarilə o şairə yaxın olsun. Da söz yığımı olmamalıdır. Sən Füzulinin sözünün üstə söz qoyursan. Gələk söz olsun. Diyari eşqə soltanəm. Bax, baxın görün, valla fərqləndirə bilməyəcəksin. Hər bəndin, hər bənd 5 misradan ibarədir. Hər bəndin axırıncı 2 misrası Füzulinindir. Deyil, sən çoxdan iyi gərdin, Cahan Seyrində yoldaşım. Bunu deyirəm ki, hər bəndin axırındakı iki misralar bir üç füzuldu. Fərqləndirə bilməyəcəksiniz. Diyari eşqə soltanəm, bəlalər çox çəkib başım. Cəlali şövkətim qəmdir, hüzumi dərd fərraşim. Ömürlərdir axar kuyində yarın qanlı göz yaşım. Bax, Füzuli deyilsən çoxdan ey gərdun, cahan seyrində yoldaşım. Nola xəm olsa qəddin səndən artıqdır mənim yaşım. Xəyal eylər görən bir bülbüləm, gülzari eşq içrə.
Yaxar gülzari naləm ahi ateşzari eşk içrə. Məni sevdayı həsrətdür yıxan azari eşk içrə. Fizuli tərazuyi əyari möhnətən bazari eşk içrə. Gözüm hər dəm dolub min daşə hər saatdə yer baş. Görüb risvalığım eşkində yarın tən edər hər kim. Bəlalar çəkməcə güya məni çərx eyləmiş təhkim. Fələkdən başıma daşlar yağar qılmaq dilər tərgim. Füzulu gəldi, sirişkim al bağrım parə, bir kuhi bəlayəm kim? Həmişə lalə və ləli ilə rəngindir içim taşım. Həyatı aşığın eşq olmasa əfsanə bir röya, məhəbbətdür fəqət pəcmürdələr qəlbin edən əhya, məni aşıq doğub. Allah sənə rəhmət edir. Yaxşı şeiri oxudun, ağlamadın demək oxumamsan onu. Yaxşı şeiri gələ ağlayasın. Həyatı aşığın eşq olmasa əfsanə bir röya, məhəbbətdür fəqət pəcmürdələr qəlbin edən əhya. Məni aşıq doğub qoynunda yalnız bəsləmiş dünya, mənə manən, babu füzuludur, mənə manəndir bir divanə, surət bağlamaz güya, qələm sındırdı təsvirim çəkəndən sonra rəqqaşım. Sevinci könlümün yar etdi ki, qəhri qəzəbdəndir. Vəfada sabit olmaq aşıqa əsli nəsəbdəndir. Cəfaya dözməmək, vahid demə rəsmi ədəbdəndir. Füzuli, xazini, gənci, vəfayəm o səbəbdəndir. Güherlər tökdü israfı ilə bu, çeşmi güher baş. Bax, bu bunun təxmisidir. Bu Füzuliyə yazdığı təxmisidir. Fərqləndirdi deyir. Maşallah. Bax, deyir, böyük üstad. Maşallah. İndi arada şeir olur da, deyir ki, kimdə vardır gözəlim səndə olan cazibələr, sənə dünyada məgər aşıq olan qəmd eylər, deyib da olan. Bunu da deyib. Bu özü bir asantdır bunu demək, bunu hünər istəyir demək. Həzbu bu oxuyub görür, neçə illərdir xanəndələrin dilindən düşmür. Sadə sözlərdir, amma şirin, sevilir. Əsas soğuk ki, sevinci. Mən sizin yeriniz olsaydım, mikrofonlara qoymazdım. Təkrar yandıra. Dəstə, təkan verək, Firuz bəyə. Bizdən ona dəysin də, o var. Neyi deyək? Bizim oxumuz bizdən ona dəysin. Biz xarabat əhliyik, meyxanələrdən çıxmışıq, badələr nuş etmişik, peymanələrdən çıxmışıq. Atəşi qəmdən nə qorxaq kim səməndər xislətik, şəmələr yandırmışıq, pərvanələrdən çıxmışıq. Gah öpüb yarın əyağın, gah dolanlıq başına, biz pərişan zülfülər tək, şanələrdən çıxmışıq. İndi biz ikrah edib meydan nəzərdən düşmüşük, yoxsa min-min məclisi meyxanələrdən çıxmışıq. Qəbr-ü qiymətsiz bizi zənn etmə, vahid arif ol, pürbəha gənciyinəyik, viranələrdən çıxmışıq. Başa düşdü Sənlə azilə bir söz dedin ey can başa düşdüm Əliyarə yollar meylini pünhan başa düşdüm Qəlbimdə nələr var Qalbi gələ düşünməz əmumal Qalbimdə nələr var Qalbi gələ düşünməz Görcək səni ey sevgili canlar Başa düşdüm Çeşmin ki alır naz ilə can işvəni neylə? Müjganın oxundan yıxılan şivəni neylə?
Sərvi çəmənə qamətin üftadəsi baxmaz, möhtacı tamaşayı rüxün gülşənin eylə. Sən cövr elə, mən yalvarım həqqə, sən inanma. Tanrım görə yaxır sənin eylə, mənin eylə. Dəfn eyləmə olsam səri kuyində şəhidin, üryan gəzən aşiq, kəfəni, mədfənin eylə. Cani təni nəzr eyləmişəm rahi vəfadə, yarın sevən aşiq dəxi cani təni neylə. Qəm pirəhənin seyli siliş keçirə buraxdım, girdabıda qərq olsa gəmi yelkəni neylə. Öz dostu ki min cövr elədi vahidə getdi, qılındı təsəvvür ona gör düşməni neylə. Xoşladığım bahar fəslim, bir bülbüləm xoş nəfəsim, xoşlamıram bahar fəslim, xoşlamıram var qəfəsi, aman mənim yaram aman, xoşlamıram var qəfəsi, aman mənim yaram aman, səmərlərdən aram aman, çiçəklərdən aram aman, biçik həmal bu məşim, üstək həzri qaşam. Bir titəm aldı başım, üstək həzri qaşam. Səni bir an
ürəkləri yaralamam, səmələrdən aralamam. İstəmirəm ona düşüm, istəmirəm ona düşüm. Küləkləri yaralamam, səmələrdən aralamam. Dağ döşdür yurdum yer, müldəsi nəğmələrim, sellər məni yaralamam. Müldəsi nəğmələrim, sellər məni yaralamam. Çəmələrdən aralamam, çiçəklərdən aralamam. Bir çiçək aldım əşrəm, istəkəm zülqəşqəm. Küləkləri yaralamam, çəmələrdən aralamam. Sevirəm qaranışım, sevirəm qaranışım. Küləkləri yaralamam, çəmələrdən aralamam. Çiçəklərdən aralamam, çəmələrdən aralamam. Səhlərdən aralamam. Çox sağ olun Firuz müəllim, böyük minnətdarıq, böyük təşəkkür. Nə yaxşı ki, siz də gəldiniz bugün. Çox sağ olun. Nə yaxşı ki, sizi də dinlədik. Çox sağ olun, minnətdarıq. Sağ olun, həmşə yenə də deyək, sizi könül dünyamızda şək şübhəsi görmək istəyirik. Çox sağ olun ki, tövbənizi verdiniz. Əyləşirsiniz, ya yola salaq sizi, bilmirəm, seçim sizdən gəlsin. Qonaq gəldik. Çox sağ olun, çox var olun, əlbəttə qonağa gəl deyərlər, get deməzlər. Çox var olun, minnətdarıq. Doğrudan da Firuz müəllim oxuduqca mən düşünürəm ki, qəzəl doğrudan da təsdiq olunmuş bir kitab muğamatla əkiz yaranıb. İndi muğamat maşallah günü-gündən gür səslənir, bütün ölkələr gəzir, bütün ölkələr fəth eləyir. Mən elə yeri gəlmişkən bu fikir vurğulamaq istəyirəm. Sərhədi Şirazi yazadı bir baxlar ki, dünyanın 7 ölkəsi ölkəsində keçirilən məclislər mənim qəzəlimsiz ötüşmür. Məhz bu fikir doğrudan da Əlağa Vahid yaradıcılığına və poeziyasına bütövlükdə 100% şamil etmək olar. Mən bir şey qeyd etmək istəyirəm. Mənə də yadımdadır. Buyurun, Aqil müəllim, buyurun, bir balaca baxın, vaxtlarda, bu axır vaxtlarda, özü yazıq deyirdi də, bizdə olur şairə qiymət öləndən sonra. İndi bula ölənə də qiymət vermirlər. Aqil sən gör kimdən daşısan ha? Səməd Vurğunu da o cür tənqid eləyiblər. Səməd Vurğun böyük şairdir, olmaz. Səməd Vurğun ideologiya, sovet, onlar heç, onlar bütün şairlərdə olub. Bütün şairlərdə olub. Materialım əlimdə sözüm olmasa, mən bunu demərəm. Ona görə də bu mənadır, sizin bu veriliş, bir növ, biraz belə otun üstünə su səpmək gündə yanır qəlbimiz. Bizim ziyalıların, xanəndələrin, musiqçilərin də bu işlə təqsiri böyükdür. Vahidi çox oxsalar, vahidi təbliğ eləsələr və vahid kimi başqa şairləri. Bunlar iş gəlib bu yerə çatmaq. O cavana başa salıb, cavandır da bilmir. Bəli, doğrudur. Sən bilmirsən vahid kimi. Tam biz sizinlə razıyıq, razıyıq. Aqil müəllim, ümumiyyətlə xalqın həmişə bəxtiyar olmağını istəyən şair. Bəli. Qorxma vahid, səni ellər həmişə yada salacaqdır deyirdi. Biz yada salırıq, amma bir balaca istəməsək də vaxtın axırına, dəqiqələrinə yaxınlaşırıq. Ümumiyyətlə, Əlağa Vahid Məhəmməd Füzulinin davamçısı kimi. Bəli, bəli, deyim sizə. Gəlin bunu bir izahında istəyək sizdən. Qısa eləyirəm. Nizami Gəncəvi bilirdi özü kimdir. Ona görə deyib ki, şeirdə axtarsan şöhrət ilə nam, oğluna deyib, görb, oğlu da şeir yazır. Baxıb ona deyib ki, şeirdə axtarsan şöhrət ilə nam, bu iş Nizami ilə olmuşdur, tamam. Yığışdır, qoy bir yana, yəni bunları yəni. Oğluna deyib. Bəli, bəli. Füzuli deyir ki, məndən Füzuli istəmə əşarı mətüzəm, mən aşıqam, həm işə sözüm aşıqanıdır. Məndən başqa şey istəmir, mən aşıqam. Seyid Əzim Şirvani deyir ki, məut-i cismani ilə sanma mənim ölümə kimi, seyyida ölmənəm, aləmdə səsim var. Bunlar öz böyüklüklərini biliblər. Mirzə Ələkbər Sabir deyir ki, nə qəm, nə qəm, uğratsa da bir gün məni ifnaya zaman, mən gedərsəmsə məramım yenə dünyada durar.
Sabir deyib bunu. Hüseyin Cavid deyib ki, Hüseyin Cavid deyib ki, mən fəqət Hüsnü Xuda şairiyəm. Görür sözü baxa. Mən fəqət Hüsnü Xuda şairiyəm, yerə emməm də səma şairiyəm. Bunların da hamısının yekununda Əli Qəvahid də deyib ki, o qəzəli var, onu neyir? Vəfasız eyləyən ol nazlı yarı mən özüməm. Salam nəzərdən o çeşmi xumarı mən özüməm. Zaman olur gülə bülbül də bivəfalıq edir. Rəqibə mail edən ol niqarı mən özüməm. Vüsal-i dilbərə can nəqdin etsələr qiymət, o nazənin gözəlin can nisarı mən özüməm. Gül üzrü nazlı gözəllərlə xoş keçib ömrüm, elin sevimlisi həm bəxtiyarı mən özüməm. Deyərdi məhli qələm vahid əff edərsə məni. Əvvəl üzr istəyir qələm əhlindən. Deyərdi məhli qələm vahid əff edərsə məni, böyük füzulümüzün yadigarı mən özüm. Hər oğlanın hünəri dögür, ay vahidi tənqid eləyənlər. Mən demirəm bilə-bilə eləyirsiniz, amma bilmirsiniz vahid kimdir. Tənqid eləyir, öyrənin, abasını bəyənməyən altı şahı çıxardır. O ortalığa yazıbı, deyim ki, sağ ol, bu vahiddən yaxşı yaz. Aha. Zaman vaxtı mən onun Azərbaycan jurnalında oxumuşdum, xatirələri var, lap zaman vaxtında. Bəli. Oradan ona sual verirdilər, siz verək. Sualı, Əliyə qədər, nə üçün sizə Füzuli yadigarı deyirlər? Deyir, belə deyir. Füzuli, büllür, Füzuli yaradıcılığı büllür bir şəlalədir. Necə deyib, hələ deyirəm. Bəli, bəli. Füzuli yaradıcılığı büllür bir şəlalədir. Hı-hı. Əgər mən o şəlalənin suyundan bir qaşıq götürmüşəmsə, o da çay qaşıqıdır. Gör necə xarakterizdir. Belə oldu, kişilər belə olublar ki. Bəli, buna baxa, altı da məqalı yazıb, bir vahid şahidmişəm. Doğru da Aqil müəllim, indi deyirsiniz, digəl ayrıl. Bax, Füzuli də deyir ki, ona görə deyir, özünə inanmasa, onu deyə bilməz ki, deyərdi məhli qələm vahid əff edərsə məni, böyük Füzulümüzün yadigarı mən özüməm. Nə deyəcəksiniz? Deyin, istəyirəm, axırda bir qəzəllə yekunlaşdırım söhbəti. Bəli, Aqil müəllim, doğrudan da, valla, doğrudan ayrılmaq çox çətindir. Mənə elə gəlir ki, bitmir, mövzu. Bu bitən mövzu. Aqil müəllim, gəlin belə eləyək, elə bitməyək, müvəqqəti sağlaşaq, bir də növbəti nə varsa yenə biz müraciət edəcəyik. Dəqiq bildiyimiz bir şey var ki, Əli Qəvahid poeziyası, əziz tamaşaçılarımız, əziz dinləyicilərimiz, əziz könül dünyamızın izləyiciləri heç bir vədə qocalmayacaq. Nə qədər ki, Əli Qəvahid poeziyası var. O bahar fəsli kimi, bülbül kimi həmişə bizim üçün cəh-cəh vuracaq. Və Aqil müəllim, yekunlaşdıraq. Mən təşəkkür edirəm Respublikamız Əməkdar Artisti, Sahib Paşazadənin rəhbərliyi etdiyi Muğam İnstrumental Ansambluna, Torun müəllim, sizə, Çınarı xanım, digər musiqiçilərimiz, Hüseyin bəy və başda siz olmaqla, Aqil müəllim, Respublikamızın Əməkdar İncəsənət xadimi. Çox sağ olun, çox var olun deyirəm. Sizinlə yekunlaşdırıram. Gəlin oğlunuzla özünüz bölüşün. Mən bilmirəm, artıq bilmirəm kimə söz verim. Bu veriliş var, hərdən bizi çağırırlar. Onlar mənə başqa yerlərə çağırmırlar kanallara. Hamısında xoray pişirirlər, mən də xoray pişirə bilmirəm. Məni çağırmırlar. Mənə bir daha bu verilişi, ürəyimi burada boşaldıram. O da ki, vaxt gəlir, başı yarım çıxdı. Valla, həmişə arzuluyuruq. Mən proqramımızı yekunlaşdırıram. Əziz tamaşaçılarımız, əziz dinləyicilərimiz, bəli, bir daha yaddaş üçün deyirik ki, 20-ci əsr Azərbaycan ədəbiyyatının ən görkəmli nümayəndələrindən biri hesab olunan Dahi Məhəmməd Füzuli məktəbinin davamçısı və Ustad Qəzəlxan şair kimi tanınan, böyük şöhrət qazanan və bugünə qədər də 120 ildir anılan Əli Qəvahid poeziyasından bugün könül dünyamızda söhbət açdıq. Mən burada bir misal gətirmək istəyirəm. Alman şairi Henrich'in bir fikri var. O deyirdi ki, mən öləndə heç vaxt qəbrimin üstünə şeir, yəni şairlik çələngi qoymayın. Çünki mən şeirlərimi yaxşı şeir hesab etmirəm. Mənim qəbrimin üstünə silah qoyun, çünki mən özümü vətənə yaxşı mənada xidmət etmiş bir əsgər kimi görürəm. Yəni bu fikrin sətri mənasından çıxış etsək, bir oxucu kimi qətiyyətlə deyə bilərəm ki, Əli Qəvahid poeziyası doğrudan da bir silah idi. Yəni insanlıq uğrunda bir silah idi. Yəni, cəhalətə qarşı bir silah idi. Gözəllik, eşq, ülviyyət, məhəbbət daşıyıcısı və eyni zamanda təbliğatçısı idi. Bəli, nə deyək Aqil müəllim? Ruhu şad olsun şairimizin. Ruhu şad olsun. Və həmişə bizimlədir. Və sizinlə də bugünkü proqramı yekunlaşdırırıq. Mikrofon zəhmət olmasa götürdün Aqil müəllim. Çox var olun. Thank you.
könül həmişə saadet bizimle yar olacaq. Könül həmişə saadet bizimle yar olacaq. Xəzan qəmi bitəcək, gölkəmiz bahar olacaq. Terennüm eyleyir her bir çemende bülbüller. Bu oklar ölkesi bir başka lalezar olacak. Deyip gülüp danışır halkımız mehabbetle. Her ahli ülkemiz her güsseden kenar olacak. Sehal ışıklanacak. Sülh ilə yədalət ilə cəhan işıqlanacaq. Sülh ilə ədalət ilə bütün cəhan ışıqlanacaq sülh ilə ədalət ilə bütün cəhana nümunə bizim diyar olacaq. Bizim diyar verir qədri qiymət insana. Bizim diyar verir qədri qiymət insana. Nə dərd-i möhnət-i qurbət və intizar olacaq. Xoş zamanı görən əhli halı eşq olsun. Xoş zamanı görən əhli halı eşq olsun. İmumi aləmə fərxəndə ruzigar olacaq. Vətən diyarına, vətən diyarına vahid nə xidmət eylərsən, bu şanlı iş gələcək nəslə yadigar olacaq. Bir ney kimi hərdən qalxar göyənə, bir an görünə qar sənsiz mən alam. Bir ney kimi hərdən qalxar göyənə, bir an görünə qar sənsiz mən alam. Bülbül kimi şeydayı vətəndir. Məcnun edən aşiqləri Leylayı vətəndir. Yüzlərlə gözəl aşiqi olsam da mən amma qəlbim yenə də aşiqi sevdayı vətəndir. Dünyaya gözəllik verən əlbəttə günəşdir. Ondan da gözəl xəlqə təzəllayı vətəndir. Qoymaz bu müqəddəs yerə biganə toxunsun. Hər kəs ki, sədaqətli bir əbnayı vətəndir. Vahid, elə zənn eylə ki, mən Yusifi əsrəm, məşuqə bizə eşqi Züleyxayı vətəndir. Allah Vahidi rəhmət eləyir.
az tanıdığımız nədir? Ən az? Bildiyimiz nədir? Özümüz. Taşdan qalxan qayaları qucaqlar. Həyatı da gərək, hər kəs özü, öz həyatın köklüyə. Bəs edər verdiyim bu qədər göhvər, inci də çox olanda qədri itər. Aman, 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 küfrü zülfü salalıyə. Dün demişdin ki, Füzuli mənə qurban olsun. Sənə qurban olayım. Yenə nə ehsandır bu?